Hərbi Lejdi Təhət qrupuları sizə növbəti videomuzu təqdim edirik. Bu videoda isə Android telefonlarda ə, pulsuz interneti başa salacağıq. Bunun üçün heç də bizə root lazım deyil. Bunun üçün ilk olaraq ə, ayarlara daxil oluruq. İcər ayılar bölməsini seçib mobil ayılara daxil olur və erişim nöqtələrinə gəlirik. Burada görürsünüz ki, Boxel və Azure internet qönməsi var. Azure internet qönməsi fərqli yox, Boxel isə Azure. Burada gəlirik bizə lazım olan çür şey yaradırıq isim bölməsinə. İstədiyiniz adı yaza bilərsiniz. Dügəlişmə yazma artıq APM e oxten bölməsinə 12 men nöqtə 89 qalıq verib quraqoy bölməsinə 80 yazırıq. İstifadə adı lazım deyil. Oxtentrü Delfut qara qalxırıq. Bağlantı nöqtəsi 80. Çəndi isə bunu seçək və internetimizə daxil olaq. İnterneti açaq və internetə daxil olaq. Mən kommun öz proferilə daxil ol Görünür ki, internetdə rahat daxil olur. E, Sürətlə normaldir. Facebooka daxil olaq. Və görürsünüz ki, Facebook-a daxil olur, çox normal şəkildə Facebook-a daxil ola bilir. E, YouTube-a sinəyə Azəmin e, məsələn məs telefon browser ilə yox e, Google Chrome ilə daxil olmağa çalışdım. Bəli, gördünüz kimi telefon browser ilə YouTube-a daxil olur. E, bu proqram telefonun Az browser ilə, bir də Delicious browser ilə işləyir. Opera Chrome kimi browserlərdə işləmir. E, videolara baxaq görə videolar necə açır. E, xatırladım ki, çox rahat bir proqramdır, sadə bir proqramdır. E, mən buna proqram belə deməzdim, sadə bir sıldır. Çox rahat bir sıldır. Rus telefonlarda işləyir. Bəli, gördünüz kimi videolarda çox rahat heç dayanmadan belə telefonlarda açır. E, videolar açır izləyirəm. Bizizlə məncə davam edən növbəti videomuzda isə rus telefonlarda ee onlayn onlarda haqqıq etməyin yollarını başa salacağam. Çox sağ olun. Biz izləyinizə görə ümid edirəm videomuz xoşunuza gəldi. Sağ olun. Gəlin görüşlərdə.